içerisinde normal insanların yaşaması için ne bir hüquqi zemin yoktu, ne onu faaliyet göstermesi için bir iqtisadi meydan yoktu. Azerbaycan'da bank sistemi yoktu. Azerbaycan'da fəhlənin, zəhmətkeşin hüquqlarının müdafiə edən məhkəmə sistemi yoxdur. Azərbaycanda elə bir müəssisə yoxdur ki, nəsə istehsal etsin, orada yerli icra orqanlarının, polisin, məhkəmənin payı olmasın. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azadlıq Partiyasının sədri Əhməd Oruc deyib. Partiya sədri ölkəmizdə qaydaları pozmadan, qanunlara riayət edərək yaşamağın hardasa mümkünsüz olduğunu bildirib. Demək olar ki, hamı bilir ki, hər bir şeydə yalandır, statistikası Azərbaycanın yalandır. Azərbaycanda tutaq ki, nə bilim, insanlaşma haqqında qanun var ki, insanın qarşısını almaq üçün bu məsələlər yalandır. Azərbaycanda tutaq ki, sahibkarlar yardım fondları var, bunlar hamısı yalandır. Azərbaycanda banklarda güya xüsus sahələr üzrə kreditlər verirlər vətəndaşlara öz biznesi qurur, bunlar hamısı yalandır. Bunlar hamısı hakim zümrənin özünün istifadə elədiyi bir formalardan, metodlardan başqa, onların yaxınların sadə formalardan başqa bir şey deyil. Adi insanın 3000, 5000 manatlıqda ki, kredit götürməsi ona elə baha başa gəlir ki, faktiki olaraq insan sonradan bu kreditin altında batıb gedir, məhv olub gedir. Bu baxımdan götürəndə Azərbaycanda bu korrupsiya və rüşvətdən qurtulmağın yolu Azərbaycanda demokratik, seçkili, hesabatlı bir hakimiyyətin olmaz. Azərbaycandakı indiki hakimiyyət strukturları bilirsiniz nə qədərdir? Ölkədə yarım milyondan çox şəxs bugün hakimiyyəti təmsil edir. Bunun hər birinin hakimiyyəti təmsil eləmək, vətəndaşdan sormaq, onu gəl-gedə salmaq, çək-çevirə salmaq, ondan pul almaq, ondan rüşvət almaq hüququ verir. Yəni faktiki olaraq hakimiyyətin insanların dolanması üçün heç bir şərait yaratmadığına baxmayaraq. Ondan əlavə də yarım milyondan artıq şəxsi elə bir ki, görəvləndirib bu millətin canına salıb. Onların hansısa başqa yollarla, əl-məkinlə, biçinlə, fəhləliklə, ustalıqla, müəllimliklə əldə elədiyi 5-10 qəpiyi dolar əlinə alıb. Bugün Azərbaycanın elə bir yerində elə bir müəssisə yoxdur ki, o müəyyən şey istehsal eləsin. O yerli hakimiyyət orqanları, polis strukturları, məhkəmə, nəlim, digər prokuratura orqanları oradan nəsə qopartmasın. Nəsə gəlib biz burada bunu təmsil edirik deyə nəsə istəməz. Yəni faktiki olaraq Azərbaycanda insanların normal yaşamasına imkan yox. Azərbaycanda qanunlara əməl eləyən, Azərbaycanda qayda qanunları pozmayan insanın yaşaması mümkünsüzdür. Azərbaycan bugün kimlərdir azərbaycanda yaxşı yaşayan fikir verir? Yalancılar, fırlaqçılar, talancılar, bu hakimiyyətin maşaları, bu hakimiyyətin iş verənləri, üzə duranları nə vs. Azərbaycan normal insanların yaşaması üçün nə bir hüquqi zəmin yoxdur, nə onu fəaliyyət göstərməsi üçün bir iqtisadi meydan yoxdur. Azərbaycanda bank sistemi yoxdur. Azərbaycanda fəhlənin, zəhmətkeşin hüquqlarının müdafiə edən məhkəmə sistemi yoxdur. Azərbaycanda Azərbaycanın haqq hüquqlarını dünyaya çatdırmaq üçün Azərbaycanın heç bir diplomatik korpusu yoxdur. Azərbaycanın iqtisadi saatlər həyata keçirmək üçün bir komandası yoxdur.